Salam müasir Azərbaycan gəncləri. Hər vaxtınız xeyir bizi gözləyənlər. Polislər, ştangistlər, mühafizəçilər, hərbiçilər, hər kəs ekran qarşısında. Mark başladı. Tez mövzunu təqdim edək, çünki gənclər gözləyir. Mən tez təqdim edirəm, sən mənə imkan verirsən ki, təqdim edeyim. Sonra dilə ki, tutub mövzunu gənc təqdim. Mövzunu təqdim edeyim. Bugünkü mövzumuz çox maraqlıdır. Kişi işində çalışan qadınlar. Bizə kişi işində çalışan qadınlar çoxdur. Əlbəttə çoxdur. Hərbiçilər var, idmançılar var, ağır atletika ilə məşğul olan idmançılarımız var, sürücülər var, o qədər işlərlə məşğul olurlar. Elə bizim maqimiz Pərvin də taksi sürücüsü xanımla tanış olub və onun haqqında süjet hazırlayıb. Mənə də maraqlıdır, görsə o necə gəlib, necə olub. Baxaq. Onda gəlin süjetə baxaq. Bugünə qədər sükan arxasında qadın sürücülərlə çox qarşılaşmışdım. Amma qazanc məqsədi ilə sürücülük edən, taksi işlədən qadın görməmişdim. Sadəcə eşitmişdim. Düzünü desəm, onlarla görüşmək mənə maraqlı gəldi. Bu dəfəki qəhrəmanım elə öz işinin ustası Yelena xanımdır. 17-18 yaşından maşın sürürəm. Deməli, ən birinci maşın alanda 06 idi. Aldım, yavaş-yavaş başladım onu öyrənməyə. Belə də 18 dənə maşınım olub. Xoşum gəlir maşın sürməkdən. Sonra da bir il bundan qabaq Bakı taksiyə gəlmişəm, işə düzəlmişəm. Tal hazırda da işləyirəm taksidə. 8 ildir ki, taksi sürücüsü işləyən Yelena xanım şəhəri 5 barmağı kimi tanıyır və bu da onun işinə çox kömək olur. Onun sözlərinə görə taksidən istifadə edən hər bir müştəriyə bu maraqlı gəlir. Çox maraqlı gəlir, çoxlu otururlar, başlayırlar sual verməyə, bəs nə vaxtdan maşın sürürsünüz, necə oldu ki, taksi işini seçmişsiniz. İngiltərədə aparılan araşdırma nəticəsində məlum olub ki, kişilər özlərini qadınların idarə etdikləri maşınlarda rahat hiss etmirlər. Lakin vaxt keçdikcə, yollarda qadın sürücülərə daha çox təsadüf olunur. Amma bəzi kişilər bunu normal qarşılamırlar. Bəzən qadın hara, maşın hara fikirlərini də eşidirik. Amma elə Təhminə xanım kimi sükan arxasında olan qadınlar da var. Mən xoşlanmıram da, yəni bu alaca qadınlar sürən maşınlar. Mən xoşlayıram belə, bəlkə sürətdə olsun. Hə, hamısını bilirəm, çox gözəl bilirəm. İmtihanı fərqli olaraq özüm vermişəm. Olur ki, rayonlara gedəndə ləzzət alıram, bəli. 15 saat sürürəm maşını. Heç biraz da olsun yorulmuram, bir qram da olsun yorulmuram. Hər bir sürücü yol hərəkəti qaydalarına əməl etməlidir. Çalışaq maşını vaxtı-vaxtında texniki baxışdan keçirək ki, yolda qalmayaq. Sonda bütün sürücülərə xaçsız yol və yaşıl ışıq arzulayırıq. Sükan arxasında hansı cinsin nümayəndəsinin əyləşməsi bir o qədər də əhəmiyyətli deyil. İstər kişi, istərsə də qadın. Hər birimiz yol hərəkəti qaydalarını bilməli və maşını düzgün idarə etməliyik. Çox maraqlı idi, Faris. Orada mənə taksi sürücüsü xanım maraqlı gəldi. Mənə bu yaxınlarda Maqi Rəhman demişdi ki, taksiyə minmişəm, sürücüsü xanımdır. Mənə maraqlı gəlmişdi. Pərvinə çox sağ ol deyək ki, mən də tanış elədim. Həm də London taksisi sürür xanımımız. Halaldır sizə. Və mən orada fikir verdim, sürücünün sonunda Pərvin də özü də maşın sürür. Deyəsən orada maşın sürməyi öyrənib. Yox, o əvvəlcə də sürməyi bilirdi. Mən belə başa düşdüm. Aa, mən bilmirdim bunu. Biz danışırıq, amma bizim qonağımız gözləyir. O da xanımdır, kişi işində çalışır. Elə isə qarşılayaq mühafizəçi Max Sara. Buyurun. Buyurun. Birinci xoş gəlmişsən. Nə vaxtdan işləyirsən bu işdə? Mən yeni təzəlikcə başlamışam. Ancaq harcısı bir ay belə olar da. Aa, çox yeni sənə. Bəs nə iş görsən yeni? İşin nədən var? Mənim vəzifəm mühafizəçidir. Mənim səhər 9-dan gəlirəm, sminə təhvil götürürəm. O biri gün səhər bir tutqada, səhər dünya başqa bir sminə yoldaşında gəlir, ona təhvil edirəm. Ha, bəs ailən yəni, buna qarşı çıxmır, yəni axşam orada qalmaq? Belə öz həvəsimlə, düzdür, ailəmlə məsləhət eləmişəm də ilk başlayanda. Dəstəklədilər mənim. Bəs ilk dəfə necə oldu ki, bu işdə işləmək istədin? Düzdür, desəm, ilk öncə istədən polis olmaq istəyirdim əvvəlcə. Düzdür,
qismət olmadı o, hələ ki bilmək olmasa sizcə həyatın içində nə olacaq gələcəkdə? İnşallah arzuna çatarsın. İnşallah. Ancaq hələ ki mühafizədən başlamışam, inşallah gələcəkdə görəcəyəm. Biz çətin deyil kişilərlə birlikdə kişi işində işləmək. Yox, o elə bir çətinlik yoxdur. Bəs nəsə təhlükəli məqamları var bu işin? Əlbəttə ki, ola bilər. Düzdür, başıma gəlməyib. Amma ola bilər. Bəs orada sənin iş yoldaşları yəqin ki, var da kişilər. Sən necə reaksiya verdin ilk dəfə sən işə başlayanda? Təəccüblə qarşıladılar və yaxud da etiraz elədilər sənin orada işləməyinə? Yox, etiraz eləyən olmadı düzdür. Ancaq bir xanım var, o da var, yəni tək deyiləm. Çoxsa düzdür kişilərdir. Ancaq belə... Mən əksinə kişi kolleksivi, yəni sevinir onların kolleksivini qadın gələndə. O, sən deyə bilərsən ancaq. Bəs biz adətən öyrəşmişik ki, bizi kişilər mühafizələsində, yəni əks cinsin nümayəndələri. Bəs qadının mühafizə eləməyi necə bilir? Şəxsən mən öz burada, yəni necə deyim, mühafizəçi xidmətimi fəxr edirəm. Bəli, bizə fəxr edir ki, güclü nümayəndələrimiz var. Bəs dostların arasında var yəni sən kimi mühafizəçi işləyən və yaxud polis və yaxud kişi işində işləyən hər hansı bir qadın? Yox, belə yox, hələ ki, yaxından bəli. Bəs dostlar sən necə qarşılır bu işdə? Hörmətlə. Hörmətlə. Soruşurlar ki, bəs necə işləyirsən, neyini sən? Əvvəl düzdür suallar oldu, neyinirdim, belə elə, bizim öz həvəsim var, istəmişəm, o yolu seçmişəm də. Belə düzdür, elə çox üstümə gəlmədilər ki, neyinirsən belə. Ancaq düzdür, oldu istədə. Bəs qohumların reaksiyası necədir? Qohumlar, düzdür əsas... Qız mühafizəçi işləyər. Atırsın evində. Oldu, qohumlardan da oldu, valideynlərimə deyən oldu ki, neyinirdi qızdı, lazım deyil. Ancaq ailəm yenə mədəs elədi. Çox sevinəcəldi ki, ailə də oradan dəstəkdir. Və sən öz ixtisasın nədir? Maliyyə İqtisad Kolej bitirmişəm, düzdür. Ancaq o üzrə... Getmədim. Azərbaycan gələcəyində çoxu öz bitirdiyi və oxuduğu sahənin arxası üçün getmir. Sən nə qədər burada işləməlisən ki, sən istədiyin hədəfə çatasan? Yəni, özümə nə qədər limit qoymuşsan ki, mən bu qədər istədiyim hədəfə çatım, polis olmaq yəni? Polis olmaq, mənim fikrim ki, haradasa, yəni, ola bilərəm 2 ilə, 1 ilə çalışıb, yəni, çünki hədsiz həvəsim çoxdur bu işə. Məncə, həvəs olsa, çatmaq olar hər bir şeyə. Çünki bilirsiniz necə olub stresi, yəni başlıqdan belə olub ki, mən idmanla məşq olmuşam, Qojiri karate növbəyə, Azərbaycan çempionada olmuşam. Ona görə stresdən idmana həvəsim çox idi də. Elə ondan başladı. Balacalıqdan məşqə gedirdim, məşq elədim, yarışlara çıxdım, elə. Bir az vaxtdan sonra böyüdüm, yəni kollecə daxil oldum. O sənətin daha önce getmədim, o qaldı elə. Bəs gələcəkdə məsələn ailə qurmağa hazırlaşırsan, həyat yoldaşını sizə desə ki, yox artıq işləməyəcəksən, evdə oturacaqsan, necə razılaşırsan yoxsa? Çalışaram başlıqda ailə qurduğum insanında, yəni məsləhət edəyəm, deyərəm də ki, bu da hər halda biləcək də nə işləyirəm. Ona görə də istəyərəm belə olduğum ki, qəbul eləsin. Sən növbə ilə işləyirsən, bəs evdə nə qədər vaxt keçirirsən? Bizim iş qrafimiz müəllimlərdə bir gün işdə oluruq, iki gün evdə oluruq. Yəni, evdə olan vaxtları düzdür, ismendə olanda yata bilmirik də, yəni qalırıq. Amma evdə olan vaxtlarımı yatmağımı üstünlük verirəm, ona görə də çox vaxt rahat edirəm. Bəs ev işləri necə, ara necə? Ev işləri düzdür, bacarıram, belə tərif kimi çıxmasın. Ancaq belə də, yəni... Normal. Deməzdim elə hər şey. Öz-özünü idarə edə bilir. Bəs valideynin demir ki, filan kəsin qızı belə eləyir, elə eləyir, iki gündə evdəsən, yatırsan, iş görmürsən. Bilirsiniz necədir, mənim valideynəm artıq mənə oğullu kimi qəbul edib. Oğullu kimi. Demirlər mənə nəyəsə, məcbur eləmirlər ki, dur nəyəsə elə, dur nəyəsə. Çünki elə bir ki, atam deyir ki, həmişə evdə elə bir deyim, mən yoxam, sən varsan. Tək uşaqsan? Bacım var, o məndən balacaq ancaq. Ona qardaşlıq edirsən. Hə, ona. Onda səni zibil atmağı tapışırlar ki, oğlanlar zibil atmağı tapışırlar. Düzdür. Yaxşı, bəs işdə məsələn də birdən təhlükəli bir hadisə ilə qarşılaşsan. İlk öncə nə edərsən? İlk öncə... Sən nə edərsən ona? Düzdür, orada bizdə xüsusi vasitə var, hansı ki də özümüzü qorumaq üçün. İlk günəm zəng vururuq, telefon vasitəsilə, rasiya ola bilər, rəisə xəbər verərik, belə. Ancaq belə... Həm də idmançı olmağın da yəqin sənə kömək olar da, yəni birdən kimi qarşılaşıqsa, artıq o vaxt zəng eləmək lazım deyil. İlk öncə biz elə bir şey olanda psixoloji həmin insanı yanaşırıq, sonra
öz vəzifələrini başa salır. Ancaq onda da başa düşmədsə, məcbur qalıb güc tətbiq edirik. O da necə? Yəni ki, qurşaqdan aşağı xüsusi vasitə var, rezin dəyənəklə vururuq. Sonra bir qolunu qandallayırıq və qandalın bir tərəfini yaxınımıza olan bərk bir şeyə bağlayırıq. Ondan sonra polisə telefon vasitəsilə müraciət edirik. Həmin polis xidmətləri gələndən sonra akt tətbiq edilir. Ondan belə də, yəni akt nəticəsində həmin insanı ona təhvil veririk. Bizim vəzifəmiz ora qədər. Bəs səncə gücün çatar yəni onu qandallamağa, yıxmağa, hər halda bağlamağa? Özümə inanıb o vəzifəni seçmişəm də. Bəs necə işə qəbul olundu? Yəni o qəbul olunma qədər hansı mərhələlərdən keçdin? Bizdə deməli mühafizəçi olmamışdan ilk öncə bizdə orada kurs olur, tədris kursları mühafizəçi üçün. 21 gün olur. Gedirsən ora, orada kurslarda keçirsin, kursları öyrədirlər. 134 saatdır, 6 fənləndir. Həmin onları 21 günə öyrənib, ondan sonra yəni imtihanı götürüb başlayırsan. Sən yaxşı nəticə göstərən görə də sən işə qəbul edirsən. Bəli, bəli. Çox gözəl. Çox sağ ol gəldiyinə görə. Bu işdə də sənə çoxlu uğurlar arz edir. İnşallah polis olaraq da sən verişimizə görə hədəfə çatarsın. Təşəkkür edirəm. Çox sağ ol. Artıq idmançı qadın görməyi yəni ölkəmizdə adi hal alıb, çünki qadın idmanı çox inkişaf edir. Bizi adətən zəif cinsin nümayəndəsi adlandırırlar, amma siz onu görəndən sonra biləcəksiniz ki, biz heç də zəif deyilik. Elə isə gəlin qarşılayaq və görək ağır atletimiz Təranə Abbasova. Buyurun. Buyurun. Xoş gəlmişsiniz. Nə vaxtda məşq olsunuz bu idman növünü? Bu idman növünün 91-ci ildən məşğul olam ağır atletika ilə. Ona qədər isə mən yüngül atletika ilə məşğul olmuşam 10 il. 91-ci ildən də əmr gəldi ki, qadınlar üzrə ağır atletika idmanı açılıb, sərəncam verildi ki, o şey yarışlarda iştirak eləməyə icazə verilib. Elə o zalda mən gedirdim AFP ilə məşq eləməyə, fiziki hazırlıqla. Elə o məşqə mənə çağırdı orada, Vaqif Müsəddiq idi mənim məşqim. Dəvət elədi, getdi, elə başladım elə orada. Ondan da çox güzel. Bəs ilk olaraq neçə kilodan başlamısınız? Məşqdə 20 kilodan. 20 kilo. Bəs ən son qaldırdığınız kilo neçədir? Ən son qaldırdığım bizdə iki hərəkətdir. Biri birdən qaldırmadır. Birdən qaldırmada mən rekordum hər saat 7.5-dir. Təkanla qaldırmada 105 kilodandır. Bəs ilk dəfə siz bu ağır atletikaya başlamaq istəyəndə sizdə evdəkilərin reaksiyası necə oldu? Mən qaçı idmanla məşğul olmağa başlayanda məni evdən buraxmadılar. İngil atletikaya da mənə buraxmadılar. Mən, çünki o dövrdə həm də çox yəni, qadınları sıxırdılar, qoymadılar yəni idmana, amma indi yaxşı ki, artıq belə bir problem yoxdur. Mən düşüb çıxırdım alaqdan, qaçırdım. Yaxşı ki, eləmişsiniz, fərasətli olmuşsunuz. Bəs indi necə qarşılanır cəmiyyət tərəfindən bu idman növü? İstər gənclər hal-hazırda, gənc qızlarımız var ki, bu idman növünə məşğul olurlar. Maraq göstərirlər yəni qadınlar bu idmanı. Maraq var, prosto necə deyim? Bir ara bizdə oldu, qadınlar arasında ağır atletika vardı, mən özüm də tələbələrim vardı, özüm məşq eləyə, onları hazırlayırdım. Bəs evdə nəsə ağır bir şey götürmək lazım olanda kişilərə müraciət edirlər, yoxsa sizə müraciət edirlər ki, gəlin falan şey götürür? İndiki kişilər aradan çıxır. Məcbur özümüz eləməli oluruq. Özünüz eləyirsiniz. Bəs ev işlərinin aranız necədir? Ev işlərinin? Marağın gəlir mənim. Niyə ki, var, qab yumaqla çox yaxşıdır aram. Sındırmış ola bilir. Yox. Xoşum gəlir qablar yumaqdan. Mən bilən, yəni ki, mən bilən ağır qaldırma, yəni insan orqanizminə ziyandır. Bəs bunun yox, heç bir ziyanı yoxdur ki. Heç bir ziyanı olmayıb indiyəcə. Mənim də maraqlı idi ki, həmişə ki, məsələn onlar ağırlıq qaldıranda istərsiniz daxil orqanlara güc düşür və mən eşitdiyimə qədər ilə bu ziyan olurdu. Yəni ki, tədricə məşqlər nəticəsində öyrəşir orqanizm. Vəbsə qadın orqanizmi çox güclüdür. Kişilərkindən daha güclüdür. Kişilərkindən güclüdür. O, indi boy ağırlıq qaldırmağa çox ağırlıq eləmək üçün bir elə təsir olmur. O, orqanizmdən də asılıdır. Qadınlar cürbəcür olur. Bir vaxt lapda dənmə naziklər, onlar dən stəkanı buradan götürüb oraya da qoya bilmirlər. Orasında. Onlar üçün deyilir. Bəs qadınları zəif adlandıran kişilərə xüsusən sözünüz nədir? Onlar özləri zəifdir, ona görə elə deyirlər. Çox sərt oldu. Çox sərt. Bir ismarıc. Amma yəqin ki, cavab gecikməyəcək.
Bəs yəqin ki, yəni sizin həmkar kişi həmkarları arasında sizə deyən olub da, yəni bu nə işdə məşğul olursunuz? Gedin öz qadın işlərinizlə məşğul olun, evdə oturun. Yox, mən vapşı kişilərin arasında böyümüşəm. Aha. Mən qadınlarla oturub durmağı belə çox xoşlamırdım. İndi mən fikir vermişəm, xüsusən o idmançı qadınlar, yəni daha çox kişilərlə, yəni dostlar edirlər, yəni qadınlar. Çünki onlar o vaxtlar indi özünüz də bilirsiniz, qadınlar oturdular, bu elə qeybət qədər. Ona görə. Əsas kişilər qardaşdır. Mən oturdum elə kişilərin yanında, onlarla elə şey idmanı da məşqi də elə çox patel eləyirdi. Qızlar çünki o vaxtı az idi. Təktik qızlar olurdu. O vaxt mən lokatletikə məşq eləyəndə mənim orada da qız tələbələrim olur, oğlan tələbələrim də olur. Mən lokatletikanın nizatma növü ilə məşğul olmuşam. Aha, bəs nə vaxtsa olub ki, yəni bu gücünüzü adi həyatda kiməsə qarşı işlədəsiz? Yox. Olmayıb, necə be? Bir dənə kişi döyməmişsiniz. Məncə döyməmişsiniz. Döyməyin aram yoxdur. Döyməyin aram yoxdur. Hirslənəm, özümdən çıxıram, ona görə də səsim bu gündədir. Səslərim qırılır, qışqırıram. Hirsimi oyla tökürəm. Eləncə səs tellərim qırılmışdı mənim, səsim vapşı batmışdı. Sonra yavaş-yavaş tədricən açılıb. Amma məncə döysəniz daha yaxşı olar, səs tellərinizi xarab olmaz. İnsana döyməzlər axı. Və sizin hansı nailiyyətləriniz olub indiyən qədər? Mən 91-ci ildə mən başlayandan 2-3 aydır məşq eləyirdim. Elə ilk yarışlardan getdim beynəlxalq turnirə. Moskvada keçirildi. Navakın adına. Mən orada ilk dəfə çıxış elədim. Və idman ustası normasını yerinə yetirdim. Bunun üstündən bir il keçəndən sonra mən yenə həmən turnirdə uca beynəlxalq dərəcəli idman ustasından 10 kg artıq elədim. Elə-elə mən uca ondan sonra başladım Dünya Avropa yarışlarında çıxış eləməyə. Dünyada 95-ci ildə Çində 6-cı yerə çıxmışdım. 96-cı yerdə Çexoslovakiyanın Praqa şəhərində Avropa çempionatında 3-cü yerdə çıxmışam, 3-cü yerdə olmuşam. Beləcə, beynəlxalq turnirlərdə həmişə birinci yerdə olmuşam. Türkiyədə, Moskvada, Xarkovda, Mariupolda. Çisayızni yarışlar olur orada. Bizdə Sesteri çempionatı axırıncı. Orada mən prizor olmuşam. Hı-hı. Amma indi artıq ağır atletika ilə məşğul olmurdu. İndi ağır atletika ilə məşğul olmuram. Ayağım zədələnmişdi. Ayağım əməliyyat olandan sonra mən bir neçə müddət məşq eləmədim. İndi veteranlar arasında ağır atletika ilə təzə məşq olmağa başlamışam. Özü veteranlar. Ümid edirəm daha da çox uğurları imzə atarsınız. İndi məşq olmasanız da veteran olaraq. İnşallah. Çox sağ gəldiyiniz üçün. Təşəkkür edirik. Xoş söhbətə görə. Çox sağ olun. Mən də elə güclü olmaq istəyirəm. Nə edirsən ki, elə güclü olub? Bir-iki nəfər döyməsin. İnsan tək əllə döymür ki, yəni sən dillə də döyə bilər də. Sənin dilinin gücü ştangistlərin qol gücündən daha ağırdır. Mən sənə nəsə demişəm ki, niyə elə dedin ki? Deməmsən, amma deməlisən. Nə deməliyəm? Növbəti sujetin Nailənin sujeti olduğunu. Nailə bizim heykəltəraş xanımla görüşüb, ondan sujet hazırlayıb, ona baxaq. Bugün magiları daha bir maraqlı və bacarıqlı gənc ilə tanış edəcəyik. O, Rəssamlıq Akademiyasında təhsil alır. Adı Lamiyədir. Gələcəyin heykəltaraşıdır. İncəsənətin bu sahəsinə müraciət etməyin isə çox maraqlı səbəbi var. Biraz qəribə də olsa, heyvanlara və həşəratlara olan sevgisi Lamiyəni heykəltaraş olmağa sövq edib. Özüm uşaqlıqdan həmişə fikirləşirdim ki, özümün səslərimin ifadə edəyim, otururdum, balaca işlər görürdüm. Sonra elə-elə gəldim bu yerə qədər gəldim. Bu sahənin çətinlikləri çoxdur. Heykəltaraşlıq ümumiyyətlə deyirlər qadın üçün çətindir, amma kömək olanda, nəsə lazım olanda onda uca çətin sayılmır. Heykəltaraşlıq sahəsində böyük uğurları olan Sevil xanım Ləmanın potensialına güvənir. Onun yaratdığı qeyri-adi, avantqard üslublu əsərlərini bəyəndiyini bildirir. Mən çalışmışam heykəltaraşlıqda ona nisbiliyi, konstruktiv ölçüləri başa salmağa. Amma onun öz yaratdığı üslubu onda öldürmək istəməmişəm, itirmək istəməmişəm. Çünki o nə qədər olsa öz üslubunda getsə, daha yaxşı olar. Çünki onun üslubu onun öz xasiyyətinə, oturuşuna, duruşuna bir vəhdət təşkil edir. Heykəltaraşlığın tarixi çox uzaqlara gedib çıxır. Belə ki, hələ ibtidai icma quruluşunda qədim əcdadlarımız primitiv şəkildə bu peşə ilə məşğul olublar.
Məsələn, Qobustan qayaüstü abidələrimiz də bunu sübut edir. Arxeoloji qazıntılar nəticəsində tapılan bir çox sənət nümunələri də bu heykəltaraşlığın qədim tarixindən xəbər verir. Sevindirici hal odur ki, Azərbaycanımızda Lamiyə və onun kimi yüzlərlə istedadlı gənclərimiz incəsənətin çətin, lakin tarixin daş yaddaşına əbədi həkk olunan bu növü ilə peşəkar səviyyədə məşğul olurlar. Əslində heykəltaraşlıq daha çox kişilərin müraciət etdiyi peşədir. Çünki burada kəlbətin, çəkic və bu kimi başqa güc tələb edən adətlərdən istifadə olunur. Bu çətinliklər Lamiyəni qorxutmur. Özünün dediyinə görə sənətinin əsl vurğunudur. Bu alətlərlə işləmək isə ona zövq verir. Əvvəlcədən düşünürəm. Düşündüyüm kimi də qururam. Əgər alınmırsa, təzədəndən. İncəsənət elə bir sahədir ki, yəni orada sərbəst, öz hisslərini sərbəst ifadə edə bilirsən. Ona görə də şəkilə baxıb işləmək düzgün deyil. Özün öz hisslərini ifadə etməlisən. Lamiyə ilə daha yaxın tanış olandan sonra belə bir qənaətə gəldim ki, onu universal gənc adlandırmaq olar. O tək heykəltaraşlıqla deyil, eyni zamanda rəsimlə, modelyerliklə də məşğuldur. Lamiyə gənclərin, xüsusən də xanımların sevdiyi gözəl aksesuarlar düzəltməyi də bacarır. Hər kəsin hansısa bir istedadı var. Əziz maqlar, siz də öz bacarınızı üzə çıxarın. Doğrudan çox maraqlı bir sənətdir. Əsasən bu sənətlə kişilər məşğul olurlar, amma gördüyün kimi artıq qadınlar da bu sənətə maraq göstərir. Bəli, mən də çox sevirəm heykəltaraşlığı. Rəssamlıqla paralel 5 il mən heykəltaraşlıqla məşğul olmuşam. Doğrudan, nə vaxt, mən heç xəbərim yox idi. Xəbərin yoxdur, artıq bildin. Mən gildən düzəldirdim heyvan fiqurları, çox xoşlurdum. Həmişə ürəyimdə qalıb ki, insan heykəli düzəltmək, yəni üz siması falan. Hə, ürəyimdə qalmasa, onda ilk dəfə yəni düzəltməyə çalışsam, mən fiqurumu düzəldərsən. Mütləq səndən yaxşını tapmayacağam. Biz əslində bu haqqda çox danışa bilərik, amma bizim efir vaxtımız buna imkan vermir. Düzdür. Artıq Facebook sosial şəbəkəsindən bacarıqlı dostlarımız bizim əlaqə yaradırlar və öz təkliflərini, iradlarını, bacarıqları haqqında məlumat verirlər. Onları da tezliklə burada görəcəksiniz. Həmçinin təklif və iradlarınızı bizə göndərməyi unutmayın. Unutmayın ki, biz haqlı iradlardan nəticə çıxardırıq. Soundtrackimizi də siz yaza bilərsiniz və qalib şəxs 500 manat pul mükafatı da alacaq. Amma hələlik isə rapçi Vüqar bizim üçün rap yazıb. Bunu da arxa fonda eşidirsiniz. Bugünlük isə bu qədər. Hələlik! Cavanlar, Asibirdə, unudulmaz anlar, Magazinlər, maraqlı sujetlər, yeniliklər, ekrana yaxın əyləş, Can atırsan, həyatı sevirsən, dayanmadan Yenili istəyirsən, irəlidəsən hər bir zaman Nəsə etmək üçün hər dəqiqə axtarışdasan Çünki sən Azərbaycanlısan Arda! Arda!